Təsəvvür elə ki, sən şahmat oynayırsan, amma rəqibinin fiqurları sənin fiqurlarından bəlkə də 10 dəfə çoxdur. Hə, yəni lövhədə sənə nəfəs almağa belə yer yoxdur. Ay sağ ol. Onun topları, cəngəvərləri bütün lövhəni bürüyüb və birbaşa sənin şahına doğru gəlir. Yəni, açıq döyüşdə məğlubiyyət 100% qaçılmazdı. Belə bir vəziyyətdə sən nə edərdin? Təslim olardın, yoxsa şahmat lövhəsini yandırıb rəqibini odun və tüstünün içində boğardın? Dəhşətli seçimdir yəni. Və bu, xüsusən də reallıqda tətbiq olunanda sadəcə bir oyun deyil. Bu, yox olmaq təhlükəsi qarşısında qalan bir dövlətin, necə deyərlər, sağ qalmaq üçün atdığı ən radikal, psixoloji baxımdan ən ağır addımdır. Düzdür. Və bugünkü dərin təhlilimizdə biz məhz belə bir ssenarinin tən ortasına gedirik, yəni 16-cı əsrə. Sənə təqdim edəcəyimiz bu mövzuda iki nəhəng imperiya var, Osmanlı və Səfəvi dövlətləri. Və onlar Azərbaycan uğrunda ölüm-dirim mübarizəsinə girirlər. Əsas bələdçimiz də tarixçi Oqtay Əfəndiyevin bilavasitə arxivlərə, qədim salnamələrə əsaslanan tədqiqatıdır. Yəni, biz burada sadəcə Sultan Süleyman Qanuninin Azərbaycana 4 dəfə hücum etməsini quru fakt kimi sadalamayacağıq. Məqsədimiz o deyil. Qətiyyən. Biz o məğlub edilməz görünən, on minlərlə əskərlik orduların necə aciz qaldığını, coğrafiyaya necə təslim olduğunu, Səfəvilərin o qat-qat üstün düşmənə qarşı hansı şok edici strategiyaları tətbiq etdiyini incələyəcəyik. Çünki məktəb dərslikləri bizə adətən ancaq quru skeleti verir də, yəni illər, möhkümdarlar, sülh müqavilələri. Amma o kitablarda bir şəhri ac qoymağın psixologiyası, o on minlərlə insanın logistikası yoxdur. Hə, arxa planda qalır həmişə. Amma bugün biz o xəritələrin içinə girəcəyik, yəni dinləyicimiz dünyanın ən böyük ordularından birinin günbəgün necə əridiyini tam fərqli bir bucaqdan görəcək. Gəl elə ən əvvəldən səbəblərdən başlayaq. Niyə məhz Azərbaycan? Çox vacib sualdır. Yəni, niyə qüdrətinin, zənginliyinin ən zirvəsində olan bir imperiya arda-arda 4 dəfə bu qədər uzaq və çətin relyefli bir yerə ordu yeritmək qərarına gəldi? Mənbələrə baxanda görürük ki, məsələ heç də quru ərazi iddiası deyil. Hər şeyin arxasında həmişəki kimi nə dayanır? İqtisadiyyat. Tamamilə doğrudur. Bax, Azərbaycan o dövrdə dünyanın ən böyük xam ipək istehsalçılarından biri idi. Və ən əsası, Avropa ilə Asiyanı birləşdirən ən gəlirli karvan yolları məhz buradan keçirdi. İpək yəni 16-cı əsrin nefti idi də bir növ. Ay sol, İngilis, Veneziyalı, Rus tacirlərinin hamısı bu bazara girmək üçün rəqabət aparırdı. Səfəvlər də bu qlobal resursun əsas təchizatçısı idi. Osmanlılar isə sadəcə qonşu deyildi, onlar həm də bu şərq-qərb ticarətinin düz qapısında otururdular. Yəni bu şəbəkəni ələ keçirmək onları mütləq super gücə çevirəcəkdi. Amma məncə burada zamanlama da çox kritikdir. Hə? Yəni niyə məhz 1530-cu illər? Hə, bax o da var. Çünki Səfəvlər dövləti bəlkə də tarixinin ən həssas, ən zəif dönəmini yaşayırdı o vaxt. Dövlətin qurucusu 1-ci Şah İsmail vəfat etmişdi. Gənc Şah Təhmasib isə hələ hakimiyyətini tam möhkəmləndirə bilməmişdi. Və səhv etmirəmsə tayfalar da bir-birinə girmişdi o ərəfədə. Düzdür. Qızılbaş əmirləri, yəni o Rumlu, Təkəli, Şamlı tayfalar arasında amansız hakimiyyət davası gedirdi. Dövlət daxildən parçalanmışdı. Bilirsən, bu mənə nəyi xatırladır? Tamamilə müasir dövrdəki korporativ müharibələri. Yəni, təsəvvür elə, rəqib şirkətin əfsanəvi direktoru ölüb, yeni direktor gəncdir, idarə heyəti bir-birini qırır, üstəlik də ambarları ən bahalı xammalla ağzına kimi doludur. Və logistika yolları da onlardadır. Bəli. Yəni, Sultan Süleyman burada sadəcə hücum etmirdi, o bir növ 16-cı əsr üsulu ilə nəhəng bir raider hücumu həyata keçirirdi. İngiliscə desək, hostile takeover. İdeal şərait idi, yəni düşmən üçün. Amma bir şey də var. Belə böyük iqtisadi hücumları xalqa necə izah edirdilər bəs? Yəni, iki müsəlman dövləti vuruşur axı. Oqtay Əfəndiyev bunu çox aydın göstərir mənbədə. İstənilən böyük imperiyaya ordu toplamaq üçün bir ideoloji pərdə lazımdır. Osmanlılar bu işi cihad bayrağı altında aparırdılar yəni. Sünni üləmanlarının fitvaları ilə Şiə Səfəvilərə qarşı hücumu qanuniləşdirirdilər. Yəni, əskərlərə deyirdilər ki, biz müqəddəs müharibə aparırıq.
Dəqiq belə idi, amma geosiyasi reallıq başda idi. Yəni Osmanlı o vaxt Avropada, yəni Macaristanda, Avstriyada Habsburqlarla çox ağır müharibə aparırdı. O qədər ordunu Avropada saxlamaq üçün şərqdən böyük bir iqtisadi inyeksiya lazım idi onlara. Aha, yəni Təbrizin ipəyi əslində Viyanadakı ordunun təminatı deməkdir. Çox maraqlıdır. Deməli, plan hazırdır, ideologiya hazırdır, rəqib zəifdir və biz gəlirik 1534-cü ilə birinci böyük yürüşə. Mən bu yürüşün rəqəmlərini oxuyanda doğrudan dondum qaldım. Çox nəhəng rəqəmlərdir doğrudan da. Yəni, təsəvvür elə ancaq ön dəstə Böyük Vəzir İbrahim Paşanın ordusu 90 min nəfərdir. Üstəlik o xəyanətkar Qızılbaş Üləma bəyin də 10 minlik ordusu onlara qoşulur. 100 min əskər. Bu, 16-cı əsr üçün sən özün də necə bir güc idi? Dəhşətli bir qüvvə idi, bab. O dövrün demoqrafiyasını nəzərə alsaq, 1530-cu illərdə Londonun cəmi 50 min əhalisi var idi. Bütün Paris bəlkə də 200 min idi. Yəni, adam bütöv bir Avropa megapolisini yerindən qaldırıb başqa bir ölkəyə yeridirdi. Ay sağ ol, 100 min insanın, 10 minlərlə atın, dəvənin gündəlik su və yemək ehtiyacını təsəvvür edirsən sən. Bu ordu ancaq yerimək üçün hər gün tonlarla qida məhv edən nəhəng, canlı bir əjdaha idi sanki. Və bu qüvvə ilə Təbrizə girirlər. İndi təsəvvür elə ki, sən Şah Təhmasibsən. Düşmən Təbrizdədir, şəhəri qarət edir. Sənin ordun azdır, rəqibin yüzlərlə topu var. Bu boyda əjdahaya qarşı açıq döyüşə girmək sadəcə kollektiv intihar deyilmi? Məsələ intihardır ki var. Və Şah Təhmasib Çaldıran döyüşünün dərslərini unutmamışdı. O bilirdi ki, qızılbaşların o yüngül atlıları düzənlikdə Yeniçərilərin tüfənginə, topuna qarşı tab gətirə bilməz. Buna görə də o tam fərqli bir strategiyaya keçir. O ordunun böyüklüyündən ona qarşı istifadə edir. Bəli. O qədər adam dayanmadan yeməlidir axı. Səfəvilər burada yandırılmış torpaq taktikasını işə salırlar. Yəni asimetrik müharibənin ən radikal, ən ağır forması. Bax, bu yandırılmış torpaq məsələsini biraz açaq, çünki bu sadəcə quru bir termin deyil, yəni. Mənbədə yazır ki, Səfəvilər düşmənin keçəcəyi yollardakı bütün əhalini köçürür, bütün taxılı zəmiləri yandırır, amma məni ən çox sarsıdan su mənbələrinin məhv edilməsidir. Hə, o kəhrizlərin doldurulması məsələsi. Bəli, yəni kəhrizləri, o nəsillər boyu əziyyətlə qazılmış həyat verən suları torpaqlayırlar. Sən vuruşmaq üçün ata-babanın qazdığı suyu məhv edirsən, kəndlini yurdundan didərgin salırsan. Mən bir anlıq düşünürəm, bu bir lider üçün nə qədər ağır yükdür. Dövləti xilas etmək üçün dövlətin içindəki həyatı öldürmək doğrudanmı qələbədir? Başqa yol heç yox. Sənin bu sualın çox yerindədir. Yəni, o xalq üçün bu qərar qiyamət deməkdir. Amma Təhmasibin məntiqini anlamaq üçün Oqtay Əfəndiyevin kitabındakı o diyaloqa baxmalıyıq. Sultan Süleyman ona məktub yazıb qorxaqlıqda günahlandırır ki, niyə qaçırsan? Hə, yəni kişi kimi gəl vuruş da mənasında. Bəs Təhmasib nə cavab verir? Təhmasib çox rasional cavab verir. Deyir, mən ağlımı itirməmişəm ki, bir qızılbaşa qarşı 10 türkün dayandığı qeyri-bərabər şəraitdə düşmənlə vuruşum. Bax, bu cümlə hər şeyi izah edir. Bu qürur məsələsi deyildi. Bu sağ qalmaq instinkti idi. Yəni açıq döyüş 100% ölüm deməkdir. Bəli. Yandırılmış torpaq isə fəlakət olsa da, ən azından bir şans idi yəni. Təhmasib bilirdi ki, otu suyu yox eləsə, Osmanlıların atları, heyvanları öləcək. Heyvan öləndə o ağır topları kim çəkəcək? Toplar gəlməsə, ordu hərəkət edə bilməyəcək. Və bu mexanizm necə də dəqiqliklə işləyir doğrudan da. Yəni, 1534-cü ilin payızında bu 100 minlik ordu Sultaniyadadır, ətrafda yeməyə heç nə yoxdur, qəfildən qar yağır, şaxta düşür, o sənin dediyin əjdaha öz-özünü yeməyə başlayır, yəni xəstəlik, taun yayılır və mənbədəki o detal məni həqiqətən şoka saldı. Hansı? O topların yandırılması. Hə, yəni Osmanlı ordusu geri çəkilməyə məcbur olanda, palçıqdan çıxara bilmədikləri 100-ə qədər topu öz əlləri ilə yandırırlar ki, Səfəvilərə qalmasın. Təsəvvür edirsən o boyda imperiyanın ən bahalı artilleriyasını. Özlə bir il sonra 1535-də Sultan Süleyman yenə eyni cəhd edir, yenə eyni ssenari, yenə acılıq, xəstəlik və ordu geri dönəndə artıq Səfəvilərin o məşhur çərxçi dəstələri, yəni partizan süvariləri peyda olur. Dağlardan, təpələrdən qəfil hücum edirlər. Ay sağ ol.
açıq döyüşə girmədən vurgaç taktikası ilə. Mənbə yazır ki, bir dəfəyə 400 türkün kəsilmiş başı şahın atının ayaqları altına atılmışdı. Yəni bu bizə müharibənin o acımasız simasını göstərir. Təhmasib onları öz evində boğmuşdu yəni. Dəhşətli. Bundan sonra uzun bir sükut yaranır. Amma Sultan Süleyman kimi bir adam bunu həzm edə bilməzdi axı. Nüfuzu zədələnmişdi. Və 1548-də 3-cü yürüşə başlayır. Mənbəyə görə bu dəfə qüvvə lap çox idi. Yəni Macarıstandan Misrə qədər adam toplamışdılar. Amma bu dəfə işin içində başqa bir katalizator da var idi axı. Şah Təhmasibin qardaşı Əlqəs Mirzə. O məsələnin psixologiyası tamam başqadır. Əlqas Mirzə qardaşına xəyanət edib İstanbula qaçır və sultana bir illüziya satır. Deyir ki, yəni xalq məni Təhmasibdən çox sevir, sən böyük ordu ilə məni dəstəkləsən, mən girən kimi bütün qızılbaşlar Təhmasibə atıb mənə tərəf keçəcək. Bütün qapılar öz-özünə açılacaq yəni. Bəli. Sultan üçün də bu lap göydən düşmə fürsəti idi. Həm ordu ilə vuracaqdı, həm də daxildən xəyanətlə. Amma gəl gör ki, reallıq bəzən ən qüsursuz planları necə yerlə yeksən edir. Yəni, Osmanlı sərhəddi keçir, amma heç kim onları duz çörəklə falan qarşılamır, nəinki hansısa tayfa xəyanət etmir. Heç Əlqasın öz sadiq adamları belə ilk fürsətdə qaçıb Təhmasibin tərəfinə keçirlər. Təhmasib qardaş xəyanətini elə yerindəcə boğur yəni. Amma Osmanlı yenə də Təbrizə girir. Bəs bu dəfə nə qədər qala bilirlər orada? Cəmi 4 gün. 4 gün yəni. Mən bunu necə təsvir edərdim? Bilirsən, bu elə bil ən ağır, ən zirehli bir tankı gətirib səhranın ortasına qoyursan, tankı heç nə deşə bilmir, amma Təhmasib bütün yanacaq anbarlarını partladıb, yanacaq yoxdursa o tank sadəcə qızmar günəş altında dəmirdən bir tabutdur yəni. Amma o tankı hərəkətsiz qoyan tək aclıq deyildi axı. Burada biz xalqın, yəni qara cəmaatın rolunu vurğulamalıyıq. O küçə döyüşləri məsələsi. Ay sağ ol. İşğala qarşı ancaq Nizami Səfəvi ordusu vuruşmurdu. Təbrizdə sənətkarlar, tacirlər, adi kəndlilər qiyam qaldırdı. Osmanlı əskərləri ərzaq üçün şəhəri qarət edəndə xalq onlara silah çəkdi. Yəni, logistikanın iflası bir yana, bir ordu düşmən bir xalqın içində ac vəziyyətdə qala bilməz. İskəndər bəy Münşi necə deyirdi? Osmanlı əskərləri qorxudan yemək tapmaq üçün düşərgədən bir addım da kənara çıxa bilmirdilər. Çünki hər küncdə bir partizan, bir xalq nümayəndəsi onları gözləyirdi. Bəli. Və yəni düşmən geri çəkiləndə Səfəvilər sadəcə onlara baxmır, cəbhə xəttini keçirlər Şərqi Anadoluya, Osmanlı ərazisinə. Oradakı bütün ehtiyat bazalarını, ərzaq anbarlarını darmadağın edirlər ki, gələcək hücumlar üçün o sıçrayış nöqtəsi qalmasın. Təsəvvür elə də nəhəng ordu geri dönərkən yollarda acılıqdan 20 min əskərini itirir. Bu, açıq-aşkar qələbənin psixoloji olaraq Səfəvlərə keçməsi deməkdir. Təhmasibin o səssiz mesajı var idi sanki. Qapımı qırıb girə bilərsən, amma buradan sağ çıxacağına zəmanət vermirəm. Düzdür. Sənin böyüklüyün sadəcə sənin daha tez acmağına səbəb olacaq, yəni başqa heç nəyə. Və nəhayət gəlirik 1554-cü ilə Sultan Süleymanın 4-cü, sonuncu yürüşünə. Bu dəfə hədəf Naxçıvan bölgəsi idi. Amma senari artıq şablon idi, Yandırılmış vadilər, qıtlıq, amansız partizan təqibi. Artıq Osmanlı ordusunun öz içində belə ciddi narazılıq yaranmışdı. Əskərlər yorulmuşdu, biz burada kiminlə və nə üçün vuruşuruq sualı yaranmışdı onlarda. Hətta Səfəvilər Osmanlı komandanı Sinan bəyi əsir də alırlar o ərəfədə, düzdür? Bu da artıq rəqib üçün vəziyyətin tam nəzarətdən çıxdığını göstərirdi. Nəticədə bu tükənmə hər iki tərəfi 1555-ci ildə Amasya sulhuna gətirib çıxarır. Gürcüstan nüfuz dairələrinə bölünür və illərlə davam edən bu qırğın dayanır. Amma mən bu sülhə və umumən bu müharibəyə biraz qlobal prizmadan baxmaq istəyirəm. Oktay Əfəndiyevin tədqiqatında Alman imperatorunun səfiri Busbekin bir statı var. O cümlənin dəhşətinə bir qulaq as. Deyir, yalnız İran bizimlə fəlakətin arasında durur. Onların arasındakı bu müharibə bizə qurtuluş deyil, yalnız tənəffüs verir. Yəni, Avropanın mərkəzində o vaxta qədər dayandırıla bilməyən Osmanlı maşınını ləngidən məhz Azərbaycanın yandırılmış torpaqlarındakı bu qanlı müqavimət imiş. Biz niyə bu faktı bu qədər lokal, yəni iki qonşu davası kimi görürük həmişə?
Səbəbi sadədir yəni. Çünki dünya tarixi çox vaxt Avropanın mərkəzdə olduğu bir nöqteyi nəzərdən oxunur. Amma yuxarıdan baxanda əsl mənzərə görünür. Səfəvilər bir yox, eyni vaxtda iki cəbhədə vuruşurdu. Şərqdə Özbəklər, qərbdə də dövrünün ən müasir ordusu olan Osmanlılar. Səfəvilər texnika baxımından geridə qalsa da, o manevr qabiliyyəti, o hilələr və acımasız taktika ilə qlobal geopolitikanın yönünü dəyişdi yəni. Əgər asanlıqla təslim olsaydılar, Sultan Süleyman bütün resursları götürüb rahatlıqla Avropanın içinə doğru gedəcəkdi. Gəlməz dərəcədə ağır oldu. Yəni 10 illiklər boyu döyüş meydanına çevrildi ölkə. Kənd təsərrüfatı, sənətkarlıq tamamilə məhv oldu, karvanlar marşrutlarını dəyişdi. Bu bəlkə də ölkənin iqtisadi inkişafını əsrlər boyu geri saldı. Yəni müstəqilliyi qorusalar da iqtisadiyyat yerlə yeksan oldu. Beləliklə artıq yavaş-yavaş sona yaxınlaşırıq. Biz bugün o quru tarixi rəqəmlərdən kənara çıxdıq doğrudan da. Şah Təhmasibin böyük bir imperiyanı sadəcə qılıncla deyil, dəmir kimi səbirlə, düşməni ac qoyub yoraraq geri çəkilməyə necə məcbur etdiyini gördük. Yandırılmış torpaq sən demə sadəcə hərbi termin deyilmiş. Bu, insanların öz evini, suyunu məhv edərək müstəqillik uğrunda verdiyi ən acı qurbanıymış. Tam olaraq belədir. Tarix heç vaxt asan seçimlərdən ibarət olmur. Oqtay Əfəndiyevin bu tədqiqatı bizə bir daha göstərir ki, dövləti xilas etmək üçün bəzən elə qərarlar verməlisən ki, o xalqın özünə belə əzab verir. Düzdür. Və sonda, gəl ən əvvəldəki o şahmat məsələsinə bir də qaydaq. Bəli, sən lövhəni yandırdın, rəqib tüstü də boğulub qaçdı və sən oyunu uduzmadın. Amma sənə, yəni bizi dinləyənə belə bir sual qoyub gedirik. Bunun üzərində özün bir düşün. Bir dövlət 10 illiklər boyu düşmənini məhv etmək üçün öz bağlarını, sularını, şəhərlərini yandırmağa məcbur qalırsa, bu müharibə bitəndən sonra o xalqın psixologiyasında hansı qalıcı izləri buraxır? Yəni, qələbənin dadı o yanan taxılın tüstüsü ilə qarışanda, gələcək nəsillər bunu necə xatırlayır? Bu barədə doğrudan da düşünməyə dəyər. Növbəti dərin təhlilimizə dək, hələlik. Hələlik.